Mən nəyə görə qatıldım? İntiqam mənim çox üzr istəyirəm. Siz həm sənətdə, həm yaşda, yəni bizdən böyüksüz, sizin qabağınızda söz demək bizim üçün biraz... Yo, estağfurullah. Sadəcə mən özüm İncəsənət Universitetinin tələbəsi olmuşam. Mən orada vokal təhsili də almışam. Çünki estrada aktyorluğunda, musiqili teatr aktyorluğunda biz vokal dərsi də alırdıq. Orada mənim həmişə müəllimlərlə bu mübahisəm bu söhbətin üstündə idi. Misal üçün, oxuyun, orada mən necə açım deyim. Həm, orada misal üçün bir əsər verilib bizə, mən onu oxuyuram, istər-istəməz içimdən bir hansısa bir improvizə gəlir. Mən onu eləmək istəyirəm. Məllim deyir, yox. Olmaz. Onu eləmək olmaz. Bu, Rəşid Beybutovun mahnısıdır. Yox, söhbət Rəşid Beybutovdan getmir. Onu yazan əsəkar, o klassikadır. Klasik musiqinin bir notunu da dəyişmək lazım. Məlim, bunu hamı eyni oxuyacaqsa ya? Mən yenə deyirəm, klasik musiqini qayda qanun var. Dəyişmək olmaz. Əgər sən onun kantasını dəyişirsənsə, kanta nədir bilirsən? Bilirəm. Kanta üstdəki melodiyadır, melodiyadır. Hissəsini dəyişirsənsə, artıq bu həmin bəstəkarın musiqisidir. Yox, təbii ki, o kantanı dəyişmirsən. İstərsə məncə içindən bir hansısa improvizə gəlir. Yox, mən də razıdır. Boğaz eləyəsən hansısa. Misal üçün, bütün dünyada görürsünüz ki, klasik əsərlərin remixini də eləyirlər, improvizə ilə də eləyirlər, əlavələrlə düzəldilir və hamı tərəfindən Tələbə oxuyub qutarsın, diplomunu alsın, ondan sonra istədiyini eləsin. Valla, bizdə elə tələbələr var ki, yəni heç kim onu pis qəbul eləməsin. Elə tələbələr var idi ki, müəllimlərimizdən çox bilirdilər. Müəllimlərimizdən çox gözəl oxuyurdu. Yenə, mənim dediyim o da bizim tələbələrimizdə götürürəm mən. Əla da oxuyurlar. Mən bayaq dedim, yuxarı kursları demirəm. Hətta birinci, ikinci kursdan danışıram ki, neynəmək olar. Amma yenə deyirəm, qoy oxusun, öyrənsin, məktəbi tamam yerinə qoysun. Mənim çox bəyənirəm bu şeyi. Ondan sonra, özü olandan sonra, heç kəs, Michael Bublé ola bilmir, Frank Sinatra olmur, Pavarotti də olmur. Amma özü ola bilir də, çıxır, qutarandan sonra oxuyur, qutarır, öz yolunu tapır. Və bu illər keçdikcə əmələ gəlir. Oxuyan vaxtı, əgər sən sənəti, həqiqi məktəbi, həqiqi yolu qoyursan kənara, çıxırsan orada mən yenə deyirəm, İnternetə girin, görün nələr var orada, nələr oxuyurlar. Yox, o internet olan oxumaq böyle axı. Amma kantanı dəyişmək, qarmoniyadan çıxmaq, bu artıq, mən bir dəfə bir yerdə dəvət eləmişlər ANS televiziyasında hələ vaxtıyla verilişə. İndi tanınmış müğənnilərdir hər ikisi. Türk sayağı oxuyurdular. Birisi mənə dedi ki, hörmət elədiyim də adam, dedi ki, mən indi ananı da oxuyaram. Nə oxuyaram? Cahangir Cahangirovun ana mahnısını. Ananı da oxuyaram. Hə, ana mahnısını da oxuyaram. Yanımda da oturmuşdu, bizim Müsaad Akademi işləyir, profesorumuz, bəstəkarımız, qadın oturmuşdu, o da tutdu. Mən dedim, oxu, oxumağa başladı, gözümün nuru, bunu oxumağa başladı. İki sətir oxudu, dedim, dayan, bu Cahangirovun anası döyür. Bu sənindir deyəndə, Elnarə xanım da, profesor, dedi, düzdür də, bu Cahangirovun anası döyür. Yəni, dediyim odur ki, çox şey oxumaq istəmək olar. Amma onu düzgün öyrənmək lazımdır. Məktəbini öyrənəndən sonra bayaq siz bir şey dediniz ki, nəfəs üçün. Estrada elə bir şeydir ki, klasik nəfəsin, estradaya heç bir aidiyyəti yoxdur. Klasik nəfəslə oxuyan müğənnilərin, mən qutarmışam konservatoriyanı 89-cu ildə. 87-ci ildə Arşın Malalı'nda gedib Moskvada dünya musiqili teatrlarının festivalının qalibi olub gəldim. Amma bilirsiniz, mənim estrada oxumağımın səbəbi olub ki, mən konservatoriyaya girincə, 4 il Varonc Devlət Filarmoniyasının solisti olmuşam, rock oxumuşam, estrada oxumuşam və estradadan gəldiyim üçün klasikaya mən onu oxuyum. Amma mənlə oxuyub qutaran uşaqların heç birisi dururdular belə, mahnı oxumağa dururdu, başlayırdı. Diyan da elə döyülə axı, mahnı ayrı şeydir axı, elementarına romans da oxuyanda məsələn. O siqnal verilmişdir, gəlirəm. Aydan pəridən gözəl nazənin. Məcnuna dönürəm, eşqindən sənin. Başa düşürsünüz, diksiya, sözlər, mahnı ifa olunmursa, əgər mən durum onu, ey aydan, pəridən, belə oxuyacaqsa nə oldu ki bu? Bunun mahnı ifacılığı tamam başqa şeydir, məktəb lazımdır. Amma estradada, yenə deyirəm, diafragma işləməlidir, amma özü... Çünki estradada pıçıltı var, xırıltı var. Ağlamaq var oxuyanda, mahnıların ifasında elə deyil ki... Hiss ötürmək də. Bəli, mən onun hamısını akademik təhsil almışam deyə, o notları bir-birinin dalınca durur nəfəslə
Vedenya Zvuka, bəli, Kantilena, ba, oxuyuram, qışqırıram, bu mahnı ifaçılığı deyil ki. Amma mən mahnı başqa şey. Şəxsən, indi bilmirəm, ha, sən necə qəbul eləyərsən, tamaşaçılar necə qəbul eləyər. Mən, misal üçün, müğənninin ifasında ən əsas ürəyə fikir verirəm. Ürək? Necə? Çox üzr istəyirəm. Əziz dostlar, reklamlara keçirik. Reklamlardan dərhal sonra söhbətimiz davam edəcək. Heç yerə getmirik.